Hər vaxtınız xeyir olsun. Daim sizin sağlamlığınızın keşiyində dayanan sizin səhət proqramı yenə də evlərinizin qonağıdır, hörmətli tamaşaçılar. Hər birinizi salamlayıram və hər birinizə sağlam ömür arzulayıram. Hörmətli tamaşaçılar, ötən həftə də siz gördünüz ki, bizim canlı efirimizdə qonağımız olmadı. Nəyə görə? Çünki müasir texnologiyalar haqqında məlumat almaq üçün bəzən biz klinikaların özünə baş çəkirik və oradan material hazırlayırıq. Bugün də təbii ki, həmin günlərdən biridir. Biomed Spektr Mərkəzində olmuş hörmətli tamaşaçılar biz. Bu tibb mərkəzinin həkim cərrahı Səyyaf Əliyev bizə varikoz genişlənmələr haqqında və onların ən müasir metodla müalicəsi haqqında məlumat verib. Ona görə də istəyirəm ki, hər birinizin diqqəti bizdə olsun və biz geniş hazırlanan materialımızı sizinlə bərabər izləyək. Həkim, aşağı ətrafların varikoz genişlənməsi haqqında istəyirəm məlumat verir. Çünki son vaxtlar çox geniş yayılan xəstəlikdir və bu ilə bağlı mən istəyirəm ki, bizi də tamaşaçılarımızda maarifləndirəsiniz. Bəli, çox gözəl sualdır. Ümumiyyətlə, bugünkü mövzumuz da aşağı ətrafların varikoz genişlənməsi, onun profilaktikası, əmələ gəlmə səbəbləri və müasir tələbata uyğun olan müalicə metodları haqqında danışacağıq. Varikoz genişlənmə nədir? Mən bunu əyanı olaraq sizə görkəzim. Varikoz genişlənmə dedikdə bu vena damarlarıdır. Vena damarlarının içərisində klapanlar var. Elə ki, varikoz genişlənmə olan müddətdə klapanlar, yəni bu vəziyyətdə vena damarlarının əzələ qişası genişlənir və genişlənən müddətdə klapanların ağız-ağıza çatışması prosesi pozulur. Yəni, qan aşağıdan yuxarı gedir. Arteriya ilə qan gəlir ətraflara, periferiya, vena damarları ilə qayıdır. Elə ki, hər damarın yığılıb açılma müddətində, yəni qanın yuxarıya axın surəti olduqda, bu klapanlar bağlanır. Yəni yuxarıdakı qanın aşağı tökülməsindən manisilik törədir. Elə ki, varikoz genişlənmə olan müddətdə, yəni klapanlar ağız-ağıza gəlmir və bu zaman vena damarları genişlənir. Bu, varikoz genişlənmə adlanır. Varikoz genişlənmə dedikdə nəyi başa düşmək olar? Vena damarlarının genişlənməsi, qıvırılması, ilanvari forma alınması, şişkinləşməsi varikoz genişlənmə adlanır. Varikoz genişlənmə ən əsası qadınlarda daha çox özünü bürüzə verir. Qadınlarda 68-73%-ə qədər verir. Kişilərdə 27%-ə qədər özünü bürüzə verir. Ümumiyyətlə, varikoz genişlənmə dedikdə bütün orqanların xəstəliyi deməkdir. Bunu başa düşmək lazımdır. Biz varikoz genişlənmənin əmələ gəlmə səbəbləri haqqında istəyirəm sizə ətraflı məlumat verəm. Varikoz genişlənmə nədən əmələ gəlir? Varikoz genişlənmə birincisi götürək, daxil orqanların xəstəliklərindən sonra əmələ gəlir. Yəni, daxil orqanların xəstəlikləri deyil, hansı xəstəlikləri nəzərə tutmaq olar? Birincisi, ağız yarıya çatışmamazlığı zamanı, periferiyada qan durğunluq əmələ gəlir. Ürək sorma qüvvəsinin zəifliyi hesabına ayaqlarda ödəmlər əmələ gəlir və şişkinləşir. Qanın yuxarıya axın sürəti zəifləyir. Varikoz genişlənmənin əmələ gəlməsinə səbəb olur. İkincisi, mədə bağışıq sisteminin düzgün işləməməsi hesabına, qəbizlik olan hallarda, bağışıqlarda olan vena damarlarının sıxılması hesabına ətraflarda qan durğunluğu əmələ gəlir və qan yuxarıya getmir. Və bunun hesabına baxışdan ki, periferiyada durğunluq əmələ gəldi, şikinliyə əmələ gəldi, ödəm əmələ gəldi və xəstə bundan narahat olmağa başladı. Varikoz genişlənmənin əmələ gəlməsinə, başlanğıcına səbəb oldu. Bundan başqa, qadınlarda əsasən hamiləlik dövründə, hamiləlik böyüdükcə, yəni uşaq ana bətnində inkişaf etdikcə, baxırsan ki, vena damarlarını, yəni bud venasını ana bətnində olan döl onluğa üstünə sıxır və əyaqlarda durğunluq əmələ gəlir. Getdikcən şikinlik əmələ gəlir, hamilə qadın görürsən ki, gəzməsi çətinləşir və varikoz genişlənmənin əmələ gəlməsinə səbəb olur və bu da getdikcən ağırlaşır, hamiləlik böyüdükcə tromboflebitlərə, filebitlərə əmələ gətirməsinə səbəb olur. Bundan başqa mexaniki faktorlar var varikoz genişlənmənin əmələ gəlməsinə səbəb. Yəni, fiziki gərginliklə işləyən adamlarda, ən çox ağır işlərlə məşğul olan adamlarda əzəllərin tonusu getdikcən zəifləyir və bunun hesabına vena damarlarında ətraflarda durğunluq əmələ gəlir və vena çatışmamazlığa, varikoz genişlənmənin əmələ gəlməsinə səbəb olur. Bundan əlavə, riski qrupasına aid olan xəstələr var ki, şəxsiyyətlər var ki, bunlarda varikoz genişlənmə əmələ gəlir. Bunlar kimlərdir? Cərrahlardır,
Parikmahırda işleyen kadınlar ve kişilerdi, stanok arkasında işleyenlerdi. Onlar el olurlar ki cerrahlar 12-17 saate kadar ayak üstte bir yerde hareketsiz dayanırlar. Biz de biliriz ki damarların yığılıp açılması için, bu damarların yığılıp açılması için damarın öz əzələ qışasından başka damar boyunca hareket eden insan əzələleri onun damarların yığılıp açılmasına yardımcı kömək edir. Elə ki bunda daralma prosesleri pozulursa, bu daimi ayak üstte bir yerde simetrik dayanırsa, hareketsiz dayanırsa, bu əzələ lifleri tonustan düşür. Bu tonustan düşmesi hesabına damarların özlerinde daxilinde durğunluq əmələ gətirir. Basır varikoz genişlənmənin əmələ gəlməsinə səbəb olur. Endokrin sistemi pozulunluğunda olarsa, müxtəlif dərman preparatlarının qəbulu zamanı baxırsan ki, orqanlarda üzvi dəyişiklikler olur, kökəlməyən meyillikler olur və varikoz genişlənmənin əmələ gəlməsinə səbəb olur. Varikoz genişlənmənin əmələ gəlmə səbəblərindən ən aktualı olan, problemli olan insan çəkisinin normadan artıq olmasıdır. Normal qidalanmırlar, yəni əllərinə nə düşür, yeyirlər, axşamlar yeyirlər, hərəkətsiz olurlar, artıq çəki əmələ gəlir. Elə ki, insan çəkisi normadan 10-15 kilo artıq olursa, damarların əmələ gəlməsi, yəni varikoz genişlənmənin əmələ gəlməsi 50-60% artır. Ona görə də həmişə biz məsləhət görürük ki, varikoz genişlənməsi olan xəstələr bilavəsdə çəkisini artırmamalıdırlar. Düzgün həkim dediklərini əməl eləməlidirlər. Bundan başqa varikoz genişlənmə əmələ gəlmənin səbəblərindən başqa damar daxilində olan qanı formalı elementlərinin funksiyasının pozulması hesabına burada damarda durğunluqlar əmələ gəlir, qanın axın sürətini zəiflədir və bunun hesabına görürsən ki, ayaqlarda ödəmin əmələ gəlməsinə səbəb oldu. Bu, ümumiyyətlə, bu xəstəliklərin hamısı varikoz genişlənmənin əmələ gəlməsinə səbəb olur. Bundan başqa varikoz genişlənmənin özü də bilavəsdə başqa xəstəliklərin əmələ gəlməsi üçün yardım eləyir. Məsələn, əyanı misallar söyləyək. Elə ki, qan yuxarıdan aşağı bu şəkilə baxın. Arteriya damarları ilə gəlir aşağı, vena damarları ilə qayıdır. Elə ki, bu damarlarda daralma halı baş verirsə, genişlənmə halı verirsə, arteriyanın qan gəlib ayağa, vena damarı ilə qayıtmalıdır. Bunun axın sürəti pozulanda, ürək normada 68-72 vurğu hesabına, sağ ürəyin sorma qabiliyyəti hesabına bir dəqiqədə 5 litrə qanı yuxarı ürəyə aparmalıdır. Elə ki, bu durğunluq əmələ gələndə ürək 68-72 yox, 90-110-a qədər döyülür. Bu, ürək əzəlləsinin funksiyasının pozulmasına gətirir, çıxarır. Qan dövranı düzgün işləməyəndə burada durğunluqlar əmələ gəlir və bunun hesabına ürəyin işemi xəstəliyi əmələ gəlir. Beyin qan dövranının pozulmuğu əmələ gəlir, görmə qabiliyyətinin zəifliyi əmələ gəlir, xəstə halsız olur, tez yorulur, bu problemlər rastlaşır. Bundan başqa, əgərləri qan durğunluğu olursa, biz bilirik ki, qan dövranı hesabına venoz qan ağciyarda gedir, orada qanın bir-birilə əvəz olunması, yəni karbon qazını verib oksigen qazını alması prosesi ağciyərdə getdiyinə görə, bu proses ləngidiyinə görə ağciyərdə əmələ gəlir. Görürsünüz, əksər halda ağciyər xəstəliyi, yəni astmatik xəstələrdə bu daha da artıq özünü bürüzə verir. Çünki oksigen çatışmır. Burada da durğunluq olduqda daha da onun ağırlaşmasına səbəb olur. Daxil orqanların xəstəliklərinin hamısı, biz bilirik ki, bütün orqanların hamısı oksigenlə təmin olunur. Qan dövranı pozulanda, daxil orqanların da oksigenlə tələbatı pozulduqda burada işemik sahələrin əmələ gəlməsinə, mədədə də qan dövranının pozulmasına səbəb olur, qaraciyərdə də işemik sahələrin əmələ gəlməsinə səbəb olur, böyrək funksiyasının pozulmasına səbəb olur, insan periferiyada durğunluqların əmələ gəlməsinə səbəb olur, bunun hamısı bütün xəstəliklərin əmələ gəlməsinə səbəb olur. Ona görə də belə xəstələr vaxtında həkimə müraciət etməlidir. Bu xəstəliklərin profilaktik tədbirindən danışmaq istəyərdim ki, belə xəstələr, əvvəlcə klinik əlamətlərindən danışdım. İndi bunun özünün bürüzə vermə hallarından danışıb, xəstələr necə olur bunu istəyir? Xəstələr əksər halda günüz gəzən müddətdə venoz çatışmamazlığı hiss eləmir. Başlanğıc stadiyasında hiss eləmir bunu. Gəzirlər, hərəkət edirlər, ancaq axşam yataq müddətində olduqda pasteldə güclü ağrılar hiss edirlər. Ayaqda sızıltıdan, göynəmədən, ödəmlərin əmələ gəlməsi kimi hallar əmələ gəlir. Bundan sonra
Xəstə məcbur olur həkimə müraciət edir. Bunun əmələ gəlməyə səbəbi nədir? Gündüzlər hərəkət zamanı əzələ qışasının hesabına damarlar genişlənir, yığılır, açılır. Yardımcı əzələlər kömək eləyir varifoz genişlənməyəni qarşısını almaq üçün. Əmələ gəlir, gəlməsi gecə yatan müddətdə əzələlər tonusdan düşür. Periferiyada qan durğunluğu əmələ gəlir və xəstənin ayaqlarında güclü ağrılar əmələ gəlir. Ona görə də belə xəstələr vaxtında həkimə müraciət eləməlidirlər, vaxtında profilaktik tədbirlər eləməlidirlər. Profilaktik tədbirlər nədir? Birincisi, oturaq vəziyyətində işləyən şəxslər hökmən, heç olmasa hər bir saatdan bir durub müəyyən qədər normal gəzməlidirlər, normal həyat sürməlidirlər. Bundan başqa, varikoz genişlənməsi olan xəstələr əksəriyyəti görürsən idmanla məşğul olurlar, qaçırlar, kəskin hərəkətlər edirlər. Amma bu olmaz. Kəskin hərəkətlər olmaz. Çünki kəskin hərəkət müddətində ola bilər ki, damar daxilində hər hansı bir yerində trombun əmələ gəlməsi hesabına bu trombun qopması həyata son qoymaq deməkdir. Onlara normal gəzinti, normal hərəkət məsləhətdir. Bundan başqa, əgər əri çox ağır fiziki gərginlikli işlə işləyirsə, bu hökmən iş rejimini dəyişməlidir. Əlavə profilaktik tədbir üçün elastik kalkotkalardan, elastik coraplardan alıb istifadə eləməlidir. Buna, məsələn, xəstələr görürsən ki, öz yanından gedirlər apteklərə, istədiyi venoz çatışmamaq üçün coraplar və kalkotkalar alıb giyinirlər. Bu belə deyil. Bunların növləri var. Məsələn, ikinci dərəcə alırsan ki, venoz çatışmamaq üçün. Bunlar gedirlər, üçüncü dərəcə alırlar. Axı bu üçüncü dərəcə özləri alırlar. Bunlar limfatik sistem üçündür. Ona görə də belə xəstələr hökmən həkim müayinəsindən keçməlidir. Həkimin dedikləri şərtlərə əməl eləməlidir və bundan sonra varikoz genişlənmə haqqında müalicə tədbirləri görməlidir. Bu profilaktik tədbirlər bundan ibarətdir. Varikoz genişlənmənin ağırlaşmaları haqqında danışmaq istəyərdim sizə. Varikoz genişlənmənin ağırlaşmaları çoxdur, fəsadları çoxdur. Birincisi onu deyim ki, varikoz genişlənmə olan müddətdə ətraflarda birinci özünü klinik əlamətlərini bürüzə verdi ki, ayaqda şikinlik əmələ gəlir. Elə ki, qan yuxarı getməyən müddətlərdə, bax bu nahiyələrdə görürsünüz, belə şikinliklər əmələ gəlir. Bu şikinliklərin hesabına venoz damarlarının tıfarlarından nazilmələr əmələ gəlir və getdikcə qanın dəri altına sızması prosesi gedir. Axı damarın əzələ qışası zəifləyir və damarlardan qan dərinin altına axır. Axdıqca başlayır burada birincisi qara ləkələr əmələ gəlməsinə səbəb olur. Biz bilirik ki, qanın tərkibində hemdir, hemin tərkibində qlobulindir. Qlobulin tərkibində dəmir oksid var. Elə ki, qan dərinin altına axdı, dərinin məsaməsindən oksigen keçir, oksidləşir, əmələ gəlir dəmir oksid. Ləkəsi getməyən pigmentativ ləkə əmələ gəlir burada. Əksər halda belə xəstələr dəri zöhrəvi dispanserinə, həkimlərinə müraciət edirlər, müxtəlif dərman preparatlarından istifadə edirlər. Və bu zaman baxırlar ki, burada eksematik sahələr əmələ gəlir. Özümüz bilirik ki, hər bir dərmandan da müxtəlif pigmentativ ləkələr əmələ gələ bilər xəstədə. Və ona görə də başlayır qaşınmalar verməyə. Bir də baxırsan ki, həmin nahiyədə trofki yara əmələ gəldi. Trofki yara nə deməkdir? Torf bataqlı sürümə sözündən götürülmüş bir faktordur, sözdür. Buna həmişə deyirlər ki, bu bataqlıq yara sürümə deməkdir. Bu birinci ağırlaşmasıdır. İkinci ağırlaşması damar boyu filebit verə bilər, damar boyu trombofilebit verə bilər. Damarın içərisinin formalı elementlərinin pozulması hesabına xəstədə tromboemboliya verə bilər, xəstədə ölüm hadisələri baş verə bilər. Ona görə də varikoz genişlənmə olan xəstələr vaxtında həkimə müraciət eləməlidir. Profilaktik tədbirləri həyata keçirməlidir. Biz profilaktik tədbir üçün məsələn varikoz genişlənmə olan xəstələr deyirik ki, kəskin idman növlərindən istifadə olmaz. Kəskin isti vannalar olmaz, isti qaşlardan istifadə eləmək olmaz, salariyə getmək olmaz. Yüngül, yəni həyat rejimi keçirməlidir. Əgər profilaktik tədbirlərdə profilaktik həkim nəzarəti ilə mazlardan, tabletkalardan istifadə eləsə, heç vaxtı bu xəstədə bu ağırlaşma halları özünü bürüzə verməz. Biz indi bundan başqa, biz indi bunun müayinə metodlarından danışmaq istəyərdim sizə. Müayinə metodlarında birinci hökmən xəstənin qan analizləri olmalıdır. Yəni, burada paket deyirlər. Bu paketdə qan ümumanalizi, qanın laxtalanması, protrombin, fibrinogen, inir, aptetə deyilən faktorlardır. Bunlar hamısı laborator analiz tərəfindən olunmalıdır. Və bununla yanaşı xəstədə gepatitin olub olmaması, ABC-nin olması müayinə olunmalıdır. Və bu müayinələrdən sonra, baxdıqdan sonra xəstədə
hökmen Doppler muayenesi olmalıdır. Ben şimdi hemen Doppler muayenesini size ayanı formada göstereceğim. Hastada bu dediğim laboratuvar analizler olduktan sonra, klinik alametlerini soruşturduktan sonra, objektif muayene ettikten sonra yegane malaca usulü dopplerografiya usuludur. Yani dopplerografiya ne demektir? Dopplerografiya usulü ile hastanın birincisi qanın axın sürətini müayinə eləmək olur. Damarların genişlənməsini müayinə eləmək olur. Damarların hansı səviyyədə genişlənib, nə santimetre ölçüsündə olması görkəzilir və bundan sonra xəstə haqqında son nəticəyə gəlmək olar. İndi mən bu xanımı Doppler müayinəsindən keçirdirəm. Bak, fikir verirsiniz, Doppler olan müddətdə damarlarda axın sürətləri necədir, hamısını görkəzir. Doppler müayinəsi olmadan, heç bir xəstəni müalicə eləmək düzgün sayılmır. Ola bilər ki, xəstədə kəskin tromb var və bu trombun hər hansı bir hissəsinin hərəkətli olması xəstə üçün təhlükə yaradır. Bu xəstəni, məsəl üçün, mən başlamışam müalicə üsuluna, bu xəstədə skleroterapiya aparıram. İndi təkrar onu mən müayinə edirəm ki, skleroterapiyadan sonra görsünüz necə təmizdir. Vena damarlarında heç bir problemləri yoxdur. Sklerodan sonra əmələ gəlmiş bu pigmentativ ləkələr hamısı sorulub gedəcəkdir. Ona görə bütün xəstələrə deyirəm ki, vena çatışmamazlığı olan xəstələr heç olmasa 6 aydan bir həkim müayinəsindən keçməlidir və Doppler olunmalıdır. Doppler müayinəsi xəstənin diaqnozunun tam təsdiq olunması üçün əsaslı və həkimin güzgüsüdür. Diaqnoz qoyulması üçün həkimin güzgüsüdür. Ona görə bütün xəstələrin hamısı məcburdur ki, Doppler müayinəsindən keçsin. Bax, fikir verirsiniz. Burada da əyanı sürətdə mən sizə görkəzim ki, Doppler müayinəsi zamanı görürsünüz, bu xəstədə tromboflebit əlamətləri var. Orada özünü bürüzə verir, varikoz genişləmə, damarların içərisində görürsünüz. Bax, bu nahiyədə, bu nahiyəni görürsünüz, burada varikoz genişlənmə var və ikinci dərəcədir. Bu xəstənin müalicə eləyəcək, bunu mən lazer metodu ilə müalicə eləyəcəm. Yəni, lazer metodunda xəstə heç bir əziyyət çəkmədən qısa bir vaxtda xəstəni müayinə eləyəcəyik. Biz müayinə eləyən zaman, müayinə qurtardıqdan sonra xəstənin müalicə usulları haqqında danışmaq istəyirəm. Yəni, müalicə usulunda biri var, konservativ müalicə. Konservativ müalicə nədir? Konservativ müalicə, yəni dərman yolu ilə, mazar yolu ilə xəstənin müalicəsi davam edir. Əgər tromboflebit varsa, yəni iltihab əleyhinə olan preparatlardan, varikoz genişlənmə olursa, venotonik dərmanlardan xəstə üçün tədbiq olunur, venotonik mazlardan istifadə olunur, varikoz əleyhinə olan elastiki coraplardan xəstə üçün tədbiq olunur. Bunları profilaktik tədbir üçün, yəni bu müalicədən istifadə edirlər. Bundan başqa cərrahi metodlar da var. Cərrahi metodlar da demək olar ki, ən əvvəldən, hələ keçən əsrdən başlayıblar cərrahi metodlar. Yəni, lokal kəsmə yolu ilə damarları çıxardıblar. Ancaq indi hal-hazırda tibbi elminin gözəl inkişafı sahəsində bu metoda demək olar ki, rast gəlinmir. Mən keçən ay, yəni fevral ayının 8-də Moskvada konferansda oldum. Filologların konferansındaydım. Burada da baxa bilərsiniz. Orada da sertifikat götürmüşəm, almışam. Deməli, orada mən fikir verdim ki, bütün xəstələrin hamısını ancaq və ancaq lazerini müalicə edirlər. Vəskiləri terapiya edirlər. Bu, ən gözəl xəstə heç bir yatmadan, heç bir əziyyət çəkmədən müayinə edirlər, müalicə edirlər. Birincisi, mən skleroterapiya haqqında danışmaq istəyirəm. Skleroterapiya nədir? Skleroterapiya, yəni xəstələri heç bir əziyyət çəkmədən, yataq rejimi görmədən həftədə 2 dəfə proseduraları qəbul olunur və bunların müalicəsi gedir. Sklero 2 yolla gedir. Yəni, bir var köpüy üsulu ilə, bir var maye üsulu ilə. Mən indi onu sizə əyanı surətdə görkəzim, bura ki, necədir? Deməli, maye usulu olan müddətdə
Deməli, xəstəyə istifadə olunan preparat ancaq fizioloji məhlulla durlaşdırılır və müxtəlif faizlər alınır. Bu, maye usuludur. Maye usulunun köpü usulundan fərqi nədir? Bu, səti damarları tez bir müddətdə götürmək içindir. Xəstənin damar daxilinə yer edilir və sarınır. Elastiki coraplarla sarılır və bu skleroterapiya gedir. İkinci metod köpük metodudur. Yəni köpük metodu olan müddətdə indi mən onu da sizə əyani surətdə izah edeyim. Köpük metodunu hazırlamaq üçün ayetoks skleral preparatından istifadə olunur xəstəyə və yəni adi havayla bu qarışılır. Bunun maye haldan fərqi nədir? Maye vurulan müddətdə damarlarda onun axın sürəti maye olanda çox tez gedir. Amma köpük olan müddətdə bu necə bir forma alır? Yəni damarların içərisində bunun hərəkət sürəti zəif olur. Zəif olan müddətdə də damarların birləşdirilməsi üçün bu preparatın effektliyi daha da böyük olur. Ona görə dünya səviyyəsində bu saatları ən istifadə olunan skleroterapiya metodlarından biri köpük metodudur. Fikir verirsiniz? Bax, bu adı köpük metodudur. Bu bəzi həkimlər fikirləşirlər ki, bunu damar daxilinə necə vururlar? Bu damarların sklerozu üçün ən gözəl müayinə metodudur, müalicə metodudur. Heç bir xəstədə ağırlaşma vermir, heç bir pigmentativ ləkə əmələ gətirmir. Ən böyük ağırlaşma nə ola bilər skleroterapiya müddətində? Damarın olan nahiyələrdə qızartı olsun, kiçik pigmentativ az da olsa qızartı versin, o da 3 gün, 5 gün müddətində çəkilir gedir. Yəni xəstə bir ay müddətində əgər həftədə 2 dəfə olmaq şərti ilə 6-7 dəfə gəlirsə skleroterapiyadan sonra xəstə tam sağlam halda gedir. Ondan sonra profilaktik dərmanlar yazır xəstəyə ki, nə lazımdır bunları eləsin. İndi mən ən aktual, ən gözəl müalicə metodu haqqında sizə danışmaq istəyirəm. Bu, lazer terapiyasıdır. Lazer terapiyası dünya səviyyəsində bu saat təsdiq olunmuş müalicə metodudur. Bu aparat bizim Biomed Tibbi Mərkəzində də var. İndi mən bunu əyanı surətə sizə göstərəcəm. Deməli, bu lazer terapiyadır. Bununla xəstədə, əgər damar patologiyası varsa, heç bir kəsi aparmadan, bu iki yol aparılır. Bir var tarsavay, bir radialını. Bu radial nədir? Deməli, xəstənin adi kateter vasitəsilə damarına daxil oluruq. Fikir verirsiniz, bu damarın içərisindən gedir bu vəziyyətdə. Ta ki xəstədə, üzr istəyirəm, buradan bu nahiyyə damar varsa, bu nahiyyədən girilir, bu nahiyyə qədər gedir, içərisində damarın hansı nahiyyədə getdiyi görükür. Bax, fikir versiniz necədir, bax, içəridə də olanda bax, fikir versiniz necədir. Bu çöldən də bürüzə verir. Gedəndən sonra bu aparatlar qoşulur, aparat qoşulandan sonra demək olar ki, damarın ölçüsünü, biz diametrini burada qoyuruq, hansı voltla işləyəcəyik, onu da qeyd edirik və yavaş-yavaş saatda, saniyədə, dəqiqədə 0,7 mm olmaq şərti ilə Doppler aparatının nəzarəti altında bu işləyə gəlir, tamamilə başa çıxır. Başa çıxdıqdan sonra xəstəyə biz adi sarıq qoyuruq və elastiki kalkotkanı yenib xəstəni yola salırıq. Bu əməliyyatın çəkməsi cəmisi 35, ən uzağı 40 dəqiqə vaxt tələb edir ki, xəstənin soyunub hazırlaşması, əməliyyatın olunması və xəstənin evə getməsi. Xəstə yalnız bir dəfə həkim müayinəsinə gəlir müalicədən sonra ki, təkrar ikinci günü gəlir ki, xəstəyə baxılır və xəstəni azad edir. Xəstə əməliyyatın üçüncü günü idmana da gedə bilər, əməliyyatın ikinci günündən sərbəst çim edə bilər, hər bir fiziki hərəkətlər eləyə bilər. Dünya səviyyəsində ən tədqiq olunmuş müalicə metodudur. Bundan əlavə, əgər çox kiçik kapilyarlar varsa, biz bunun, bu böyük damarlar üçündür, bu metod balaca damarlar üçündür. Balaca damarları heç bir toxunma olmadan, müxtəlif məsafələrdən, yəni lazer şüası hesabına o damarların hamısını götürür.
Hörmətli tamaşaçılarımız, inşallah biz sizinlə sabah yenə də görüşəcəyik, amma nahardan əvvəl proqramını da izləyin ki, sizinlə maraqlı bir proqram biz izləmiş olacağıq.